seçkilerde iştirak etmeyeceğiz. Bu seçkilerde ben iştirak edeceğim. Halkın desteğiyle Azerbaycan Respublikası Prezidenti Cenab-ı Tayyip Heydar Aliyev'in siyasetini devam ettireceğiz. Sözün əsl mənasında müstəqil siyasət aparan Azərbaycan bugün ən yüksək zirvələrə çatıbdır. Bizim beynəlxalq nüfuzumuz gündən günə artır. Azərbaycan dünya miqyasında çox böyük hörmətə layiq bir ölkədir. Daxili vəziyyətimiz sabitdir. Azərbaycan xalqı sülh, əmin-amanlıq şəraitində yaşayır. Bütün azadlıqlar təmin olunur. Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini həyata keçirərkən Azərbaycan Respublikasının konstitusiyasına əməl edəcəyimə, dövlətin müstəqilliyini və ərazi bütövlüyünü qoruyacağıma, xalqa ləyaqətlə xidmət edəcəyimə and içirəm. Əlimi Qurani Şərifə basaraq and içirəm. Azərbaycan xalqının əsrlər boyu yaratdığı milli mənəvi dəyərlərə və ənənələrə sadiq qalacağam, onları daim uca tutacağam. Сказать, что в последнее время премьер-министр Армении часто говорит, что решение конфликта должно быть приемлемо народу Азербайджана, народу Армении и народу Нагорного Карабаха. Так вот, должен сказать, что понятие «народ Нагорного Карабаха» не существует. Есть население Нагорного Карабаха, которое до конфликта состояло из азербайджанского и армянского населения, обладающего равными правами. Что касается того, какое решение приемлемо для Азербайджана, то оно заключается в восстановлении территориальной целостности Азербайджана, признанной всем миром. Возврат беженцев и вынужденных переселенцев на свои исконные земли, в том числе и в Нагорный Карабах. Gün gelecek ve bugün işgal altında olan torpaqlar azad olunandan sonra orada kaldırılacak Azerbaycan bayrağı Azadlık meydanına getirilecek ve hərbi paradda gösterilecek. Müharibə dövründə mən deyirdim ki, bizim dəmir yumruğumuz həm birliğimizi, həm də gücümüzü təcəssüm etdirir. Və bu dəmir yumruq düşmənin belini qırdı, düşmənin başını əzdi. Və bugün biz qəhrəman xalq kimi bu bayramı qeyd edirik. Azərbaycan Müzəffər ordusu öz tarixi missiyasını yerinə yetirdi. Ermənistanı məğlub etdi. Ermənistan ordusu demək olar ki, yoxdur, məhv edildi. Və bundan sonra əgər erməni faşizmi bir daha baş qaldırsa, nəticə də eyni olacaq. Yenə Azərbaycan dəmir yumruğu onların belini qıracaq. Qarabağ Azərbaycandır.
Karabağ artık ana vatanıyla kucaklaşmış, 30 yıllık hasret son bulmuştur. Bundan sonra Türkiye ve Azerbaycan olarak hedefimiz bu toprakları daha müreffeh, daha gelişmiş, çocuklarımız için daha yaşanabilir bir yer haline getirmek için mücadele etmektir. Türkiye ve Azerbaycan sırt sırta verdikleri sürece Allah'ın izniyle zorlukları aşmaya, başarıdan başarıya koşmaya devam edecektir. Rabbim yar ve yardımcımız olsun diyorum. Bu düşüncelerle sözlerime son verirken bütün Azerbaycan halkını, değerli kardeşim Cumhurbaşkanı İlham Aliyev'i ve şanlı Azerbaycan ordusunu, Türk ordusunu yürekten tebrik ediyorum. Aziz şehitlerimizi bir kez daha rahmetle yad ediyor, gazilerimize acil şifalar diliyorum. Sağ olun, var olun, Allah'a emanet olun. Büyük bir liderlik göstererek bu zaferi ve barışı Azerbaycan'a kazandıran Azerbaycan ordularının Ali Başkomutanı ve Azerbaycan Cumhurbaşkanı hürmetli kardeşim İlham Aliyev'i bir kez daha tebrik ediyorum. Nehriban Hanım'a, bu galebede Nehriban Hanım'ın yeri olur, var olur. 100 yaşlı yeri. Sağ olun. Vatana kaymış. Hamız vatana kaymış. Sağ olun. Afiyet olsun.